adamla xotirasini chalim darajada chalak bo'lishi mumkin. Chalim darajada. Menimcha meni kichallik emas. Boshqa rasmo. Axşam işdən çıxan vaxtımda planşet qalıb getdi. Keyin ikinci işimə bardım. İkinci iş xanada powerbank nəzərətə qoyub qoydum. Bir yerdən işdən çıxandan kən düşündüm. Powerbank bilan zərətçi kim qaq getibdi. Bugün bir saat ertaraq turdumdan, bir saat ertaraq yola çıxdım. Arqı burgerə barıb powerbankni alıb, keyin arqı işə ötüb getiş üçün zərətçi bilan birgə alıb ötüb getiş üçün. Çünki telefonum yaxşı zərət tutmaydı. Və telefonum zərət aladan yeganə zərətçi hazır powerbank bilan durubdu burgerdə. İ, qıstanıb yana çıxdım. Mən hazır uyda naushnikimi qaldırıb çıxdım. Naushnikimni və telefonun ştativini qaldırıb çıxdım. Həmən ştativ bilan bugün köp nərsələrini video qalışına niyyət etvədim. Şuna etişləriz mümkün. Muamma nauda qalıb getkən bosa girib alıb çıx. Hələ uyumi teyində sən də. Uyumi teyində mən ləki muammaşındakı kilitini axşam almaşdırdılar. Taza kilit hələ heç kimdə yox. İşdən gəyəndən ki, kimə dörd telefon ətib, iç andan işini açdırış gərək, işə gedəcək, vaxtı ilib qaldırıb soraş gərək. Qatı qoyduyuz. Dərək yaz qolu qop getkən əkən o? Qop getkən namazda. Fokus işləmi? Bidi, qana fokus. Qorəbsəm, yəndə tınav oldu, boya xərələşə oturdu. Qarşıda fokus oladı. Powerbank'ı alıp çıktım. Vallahi görüp bir muş alıp koyana geldi az beri verdiler. Muş alıp çıktım. Şimdi işe gidemiz. Bugün naushnikim yok bu an için ben işhanada indi video hem görülmeyim ben, koşkam işte ölmeyim ben. Yaşayayım kitapla alıp çıkkanım fakat kitap okuyma okşuydu bugün. Adatta okudan durup derru işe gitemem. Çünkü az yolda ders alıp oldum. Aç gitmezlik için. Axşam qop getgan planşet. Axşam alınqan non, bugün alınqan salat və hazır qana dəmlənkən düz tint qoy. Əvvətdən gələ tırğın vaxtımda telefon ətdələb, ora gəldiləb, gəldim, qaraşdım, düşürüşdüm, 7 palet buldu. Cayla-caylarını taqlaşdırdıq, 2,5 sətdən köpraq vaxtımız getdi. Xarıdıq, hazır havam isi, şünçün soğuk kofi içib oturman. Yaqımlı nərsə.